Şehit balam, rahat uyu yerinde. Vətən sənə oğul dedi, nə dərdin? Bir könüldə cücərməyə nə var ki? Sən minlərin ürəyində göyərdin. Şəhid anı elə şirin andı ki, yer üzündə görünməyib elə dad. Bu məqamı Tanrı özü göndərib. Hər oğula qismət olmur belə ad. Yeddi qatlı göylər oldu məskənin. O zirvəni qüdrətinlə qazandın. Qisas sözü heç düşmədi dilindən. Millət oldu, bayraq oldu hər andın. Şimşək olub od çilədin düşmənə. Tək canınla, neçə canla döyüşdün. Mərmilərə süpər etdin köksünü. Öz canını torpağınla dəyişdin. Cəsarətin qeyrətinlə tən oldu. Heyrətindən yer oynadı yerindən. Şəhid balam, uyu, ruhun şad olsun. Vətən sənə oğul dedi o gündən. Vətən sənə oğul dedi o gündən.